Salam dəyərli izləyicilərimiz, sizlərlə mənim Rövşən Məcizadə və Bağı Məmlak Agentliyi olaraq bugün sizə Mərdəkan-Şuvalan kəsişməsində 3 sot torpaq sahəsinin üzərində inşa edilmiş belə bir 4 otaqlı bağ evini təqdim edirəm. Son zamanlar bu ərazilər çox belə bir prestijli ərazilərə çevrilib, çünki həm daimi yaşayış üçün, eləcə də bağ evi üçün ən ideal məkanlardandır. Bir neçə istiqamətdə bura gəlmək olur, amma əsas yol Ağ ev deyilən məhlədəndir, Mərdəkan Bravo yolu deyilir. Həmçinin də Şuvalan qala yolundan da bura rahatçılıqla gələ bilərsiniz. Deməli, həyətə daxil olan kimi belə bir meydançamız var və bu meydançada avtomobil vizi rahatçılıqla park edə bilərsiniz. Əlavə olaraq, küçəsi isə çox genişdir. Nadir hallarda belə bir geniş küçələr olur. Onu da sizə qabaqcadan göstərim ki, sonra tam təqdimata baxın. Baxın, bu küçəsidir. Fasadı təbii ağlayla fasadlanıb. Sağ tərəfdə sahibkar belə bir hovuz inşa edib. Əlavə olaraq su deposu var. Sol istiqamətimizdə isə belə bir açıq bisetkamızdır, söhbətgahımızdır. Qarşısında belə bir mangaldır. Burada belə bir şəlaləmiz var və həyətimizin sağ istiqamətində isə həyət üçün nəzərdə tutulmuş sanitar qovşağıdır. Onu da çəkim sizə göstərim. Bəzən olur, mənə müraciət edən yoldaşlar belə bir kiçik ölçülü bağları istəyirlər. Baxın, belə bir səliqəli sanitar qovşağımız var. İndi vaxtımız almadan keçəcəm evə. Və nəzərinizə çatdırım ki, ipotekaya da tam yararlıdır, çünki evində, torpağında kupşası paket şəklindədir. Belə bir klasik mangalımız var. Evin kənarlarına keçmək olur. İndi daxil oluram evə. Deməli, evə daxil olan kimi sağ istiqamətimizdə belə bir dolab var. Və dəhlizimizin sol istiqamətində isə qonaq otağımızdır. Qonaq otağı da birbaşa olaraq bağçaya baxır və buradan belə bir eyvan kimi, çox təəssüf ki, bağlıdır, çıxmaq olur. Ev üstü döşəmədən ibarətdir. Dəhlizimizin sağ istiqamətində isə mətbəx yerləşir. Artıq sahibkar burada mətbəx mebeli quraşdırıb. Dəhlizimizin sonunda sağ tərəfdə ümumi hamam otağıdır. Belə bir pilləkanın altında hamam otağıdır və qalxıram ikinci mərtəbəyə. Belə bir pilləkanlarımız var, mərmərdən, əcəllərimiz şüşədəndir. Qiyməti mən elan bölümündə qeyd etmişəm. Bu bağ evinə çox xüsusi bir indirimimiz var. Adətən start qiymətlərə siz fikir verməyin. Bizim agentliyin 10-15 bəzi evlərə isə 20%-ə qədər indirimimiz var. Deməli, daxil olan kimi sol istiqamətdə burada evin master yataq otağıdır. Daxilində öz hamam otağı ilə. Bu hamam otağına da baxaq. Belə bir geniş olmayan hamam otağıdır, lakin kompaktdır. İkinci mərtəbə üçün nəzərdə tutulmuş, ümumi. Burada belə bir sanitar qovşağımızdır, kiçik ölçülü hamam otağıdır. Burada belə bir güzgüdən dekorlu ediblər. İkinci yataq otağımız. Onda üçüncü yataq otağı. Üçüncü yataq otağında göstərim sizə. Belə bir işıqlı yataq otağıdır. Birbaşa bağçaya baxır. Ətrafda demək olar ki, yeni bağlar çoxdur. Bazilərdə torpağın qiyməti də bugünkü gündə çox bahadır.
Beləliklə də əli izləyicilərimiz çəkilişimiz sona çatır. Sizlərlə mən idim Rövşən Məcizadə və Bağı Məmlak Agentliyi olaraq sizə təqdim etdiyimiz bağım.az web saytına daxil olmaqla daha ətraflı məlumatları əldə edə bilərsiniz. Foto, video və arınçir yerinə kimi. İnşallah xeyrinədirsə, Allah onu sənə nəsib etsin, bizlərimizdən gələn köməkliyi edək.